Bugündən etibarən Astara rayonunun Çiçəbə qəsəbəsində Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin Səyyar Hospitalı və Mərkəzi Gömrük Hospitalın peşəkar həkimlərindən ibarət tibbi heyəti ümummilli lider Heydər Əliyevin anadan olmasının 96-cı il dönümünə həsr olunmuş ürək damar sistemi xəstəliklərinə qarşı mübarizə devizi ilə xeyriyyə aksiyasına start verib. 2 gün davam edəcək humanitar aksiya çərçivəsində Mərkəzi Gömrük Hospitalının ürək cərrahı, Milli Məclisin deputatı, tibb elmləri doktor Rəşad Mahmudovun rəhbərliyi altında hospital təcrübəli kardioloqları rayon əhalisinə tibbi xidmət göstərəcək. Burada tibbi yardıma ehtiyacı olan rayon sakinlərinə kardioloqlar tərəfindən müayinə olunur, səhhətində problem olan vətəndaşlara peşəkar tibbi yardım göstərilir. Qeyd edək ki, Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsi tərəfindən belə xeyriyyə tədbirlərinin Azərbaycanın digər rayonlarında da davam etdiriləcəyi nəzərdə tutulub. Elvin Qudratov, İlqar Mustafayev, Dünya TV.